so dagegen zu halten, glaube ich, kann man sehr, sehr stolz auf diese Mannschaft heute sein, wie sie das ganze Spiel noch bewältigt hat dann mit 10 Spielern. Oyunun 10. dəqiqəsindən sonra deyək ki, oyuna artıq komanda özünü tapdı. Hesabda da önə çıxdıq və qırmızı karta qədər üstün oyun sərgiləyirdi. Qırmızı kart Şotlandiyada səfərdə komandanın istəyə-istəməyə sındırdı 11 metrə. Və amma buna baxmayaraq ardınca yenə komanda deyək ki, bu nəticəni göstərdi. Şəxsən bugünkü nəticəyə görə komandaya qürur duymaq olar. Hat nur gefreut, dass wir nach einer roten Karte noch mit 10 Spielern in Führung gegangen sind. Und der Rest interessiert mich jetzt nicht mehr. Bence kırmızı kart verilmesi mütləq deyildi. Ben çok bunun üzerinde dayanmak istemiyorum. Sevindiren bir şey var ki, 10 nəfərlə bir hesabda öne keçməyi bacardık. Von der Leistungsfähigkeit, wo heute wirklich jeder gekämpft hat bis zum Umfallen, kann ich hier keinen hervorheben. Bugünkü gündə mən heç bir oyuncunun qabartmaq bilmərəm, istəmərəm. Çünki bugünkü gündə hamı bacardığını artıqlaması ilə elədi. Bəzilərinin texniki qabiliyyəti var, ondan istifadə edilir. Bəzilərinin deyək ki, texniki qabiliyyəti zəifdir, amma bunun əvəzinə can qoydu meydançada və deyək ki, hamısı yıxılana qədər burada mübarizə apardılar. Burada hərə öz işini görüb artıqlaması ilə.